İqtisadiyyatın diversifikasiyası, xüsusilə qeyri-neft sektoru ilə bağlı qarşıya qoyulmuş prioritetlər uğurla həllini tapır. Eyni zamanda qeyri-neft sektorunda kənd təsərrüfatı məhsullarının payı artır. Bu isə idxaldan asılılığın aradan qaldırılması və ərzaq təhlükəsizliyinin təmin olunması deməkdir. Bugün dövlət başçısının fəaliyyəti ilə tanış olduğu Grand Agro In Vitro Məhdud Məsuliyyətli Cəmiyyəti və Azbadan Məhdud Məsuliyyətli Cəmiyyətinin açılışı olan Badam Emalı Zavodu məhz qeyri-neft sektoru və kənd təsərrüfatının inkişafı konsepsiyasının uğurla realizə edilməsinin nəticəsidir. Bağlarının sahəsini iki dəfədən çox artırmış. Bəli, fındıq ixracına görə biz dünyada üçüncü yerdəyik. Amma badam istehsalı, əfsuslar olsun ki, Azərbaycanda çox aşağı idi və daxili tələbatı ödəmirdi. Ona görə indi badamçılıqla ciddi məşğul olmaq lazımdır. İndi. Meyvə sortları, bunlar yerli sortlarlı yoxsa xarici sortlar? Həm xarici sortlarımız var, həm yerli sortlarımız var. Və məqsədimiz də odur ki, yerli sortların içərisində məhsuldar və təbiətə uyğun çeşitləri seçib seleksiya yolu ilə onların artırılmasını. Burada çox vacib məsələ odur ki, əlbəttə ki, intensiv bağçılıq daha çox məhsulun həcminə istiqamətləndirilib. Amma bizim xüsusiyyətimiz və üstünlüyümüz o idi ki, və hər zaman belədir, bugün də belədir ki, bizdə yetişdirilən meyvə tərəvəz təbiidir. Yəni orqanikdir və onun xüsusi dadı var. Yəni burada yerli sortlara daha çox üstünlük verilməlidir. Yəni biz kəmiyə dalınca getsək, biz bizim o xüsusi belə də dad verən meyvələri itirə bilərik. Ona xüsusilə diqqət yetirir. Çünki bizim istər narımız olsun, almamız olsun, pomidorumuz olsun, xurmamız olsun, o oradan da xüsusi dada malikdir. Onu biz itirməməliyik. Yeddinci ildə fəaliyyətə başlayan Grand Agro In Vitro məhsuldar meyvə və digər bitki tiyləri yetişdirməklə məşğuldur. Müəssisə Azərbaycanın klonlaşdırma üsulu ilə virusdan azad bitki çoxaldılması üzrə fəaliyyət göstərən ilk və tək şirkətidir. Şirkətin tətbiq edilən müasir texnologiyalar sayəsində ənənəvi üsullarla çoxaldılması mümkün olmayan, həmçinin yerli və xarici bazarda rəqabətə davamlı yüksək keyfiyyətli məhsullar yetişdirmək imkanları mövcuddur. Növ seçimi bazar tələbatı və müştəri sifarişinə uyğun olaraq müəyyən edilir. In vitro layihəsinə qoyulan ümumi investisiya məbləği 21 milyon manatdır. İstixanaların suvarılması müasir damlama və sisləmə suvarma sistemi ilə həyata keçirilir. Müəssisənin beynəlxalq standartlara tam cavab verən laboratoriyası isə ən müasir texnologiyalarla təhsis olunur. İnkubasiya otaqlarının tutumu sayəsində laboratoriya illik 4 milyon ədəd müxtəlif cins və sort yetişdirmə imkanına malikdir. Müəssisədə 84 nəfər daimi işlə təmin olunub. Biz bu sahədə həm yerli, həm də beynəlxalq institutlarla əməkdaşlıq edirik. Məqsəd fermerləri ən məhsuldar, virustan azad tinglərlə təmin etməkdir. Prezident İlham Əliyevin açılışını etdiyi Badam Emalı Zavodu isə Azbadan Məhdud Məsuliyyətli Cəmiyyətinə aid istehsal müəssisəsidir. Birinci mərhələ üzrə
2017-19-cu illər ərzində Abşeron rayonu Qala və Bilcə qəsəbələrində Aralıq dənizi badam sortlarından olan Guara, Belona, Abjor və Soleta növlü ağızlardan təşkil olunmuş badam bağları salınıb. Bağlara qoyulan ümumi investisiya məbləği 17 milyon manatdır. İkinci mərhələdə yaradılan zavod ölkədə ilk badam emalı müəssisəsidir. 2021-ci ilin sentyabrında inşası tamamlanan zavodun ümumi investisiya dəyəri 13,5 milyon manat təşkil edir. Bunun 10 milyon manatı sahibkarlığın inkişafı fondu hesabına ayrılan güzəşli kredit, 3,5 milyon manatı isə təsisçi kapitalıdır. 2015-19-cu illərdə ölkədə istehlak olunan dəfənin, yəni təmizlənmiş badamın 90-95% idxal olunurdusa, 2021-ci ilin nəticələrinə görə yəni artıq ürək açan dinamikanı biz görə bilirik. İdxalı 50% qədər azaltmışıq. 50%. Hər 2024-cü ildə isə yalnız bizim bağ bütün Azərbaycanın istehlak həcmini qarşıla biləcək. Və digər bağlardan alacağımız badamları da emal edib ixrac edə biləcək. Çox yaxşı və öz bağlarınızın da sahəsini genişləndirir. Çünki bu badam yetişdirmək üçün Abşeron torpağı çox mümkündür və burada boş sahələr çoxdur. Biz indi yol boyunca gələndə gördük zeytun bağları. Boş sahə idi, bomboş sahə idi. Son vaxtlar əkildi, burada yəqin ki, yüzlərlə hektar əkilmişdi. Bütün yol boyunca sağ-sol zeytun bağları. Böyük imkanlardır. Abşeron torpağı, zeytun, badam yetiştirmek için en mümkün torpağı. Böyle boş torpağlar var. Onlardan istifade etmek lazım. Şimdi biz ihraç edeceğiz gelecekte. Badamı da fındık gibi ihraç edeceğiz. Zavodda məhsulun ilkin emalı, sındırılması, qurudulması və çeşidlənməsi nəzərdə tutulur. Müəssisə İspaniyanın Jose Borrell SA brendinə məxsus olan avadanlıqlarla təchiz edilib. Zavodun illik emal qabiliyyəti 2000 ton badam ləpəsidir. Az badam ürünü investisiya təşviqi hesabına edilən güzəşlərdən yararlanaraq indiyə kimi xərclərinə 1 milyon manat həcmində qənaət edib. Xatırladaq ki, ölkə daxili badam ləpəsinin illik istehlak həcmi 750-800 ton təşkil edir. 2015-19-cu illər ərzində ölkədə istehlak olunan badam ləpəsinin 90-95% idxal olunurdu və bu məqsədlə ölkədən hər il 6 milyon Amerika Birləşmiş Ştatları dolları məbləğində valyuta xaricə çıxırdı. Müəssisənin fəaliyyəti nəticəsində 2024-cü ildən etibarən daxili bazar tələbatı Azbadam İmimcinin emal müəssisəsi hesabına nəinki tam şəkildə təmin ediləcək. Emal olunacaq məhsullar Avropa Birliyi ölkələri, Türkiyə, MDB və Mərkəzi Asiya ölkələri, Hindistan, Birləşmiş Ərəb Əmirlikləri və digər xarici ölkələrə Made in Azerbaijan brendi ilə ixrac ediləcək. Müəssisə əhalinin məşğulluq məsələlərinin həllinə də töhfə verir. Burada 130 nəfər daimi işlə təmin olunub. Badam emalı zavodunun inşasında və planlamasında nəzərə alınan ən vacib faktorlardan biri olmuşdur ki, zavodumuz ancaq Azbadamın bağlarına deyil, eyni zamanda ölkə ərazisində əkilmiş digər badam bağlarına, daxili bazara və ixrac bazarına yüksək keyfiyyətli məhsul çatmaları üçün xidmət göstərərək onlara yardımcı rolunu oynayacaqdır. Yerli bazarın istehlak həcmini 758 ton olduğunu nəzərə alaraq, zavodumuzun 2000 tonluq istehsal gücünü nəzərə alıb, 1300 ton təxminən bizim ixrac etmə imkanımız var.